Salam aleyküm əziz izleyiciler. Gördüğünüz bu sürü satılır. 4 çəlli heyvandır. 4 çəlli heyvan 200-250 dənəsi birinci qarnı xamış şey. Baha belə qomrar şeyler görsünüz belə hamısı birinci qarnı xamış şey. Sürü heyvandır. İnşallah alan olsa real belə köm alan olsa kömle verərəm. 50 dənə, 100 dənə, 150 dənə alanı da satarım. Gördüğünüz gibi ha, bak heyvanı belə kömlə çəkirəm. Baxın, bu da içində erkəkdir. İçində 20 dənə bak belə erkəyi var. Yaşar kişi maşallah heyvanın ətini yaxşı sağlamsan. Yaxşı gün olsun. Nə qədər heyvan doğub bir illərim? Dünən sırağandan bəri nə qədər qoyun doğub? Sırağandan bəri 17 dənə. 17 dənə, o da maşallah. Doğum vaxtı başlayıb təcrübə. Hələ 5-4 dənə var, yoxdur. Eləmə, inşallah Allah bərəkət versin. Beycədə deyirik, südü ördü doğacaq, gözlüyür. Yetik de bu. Ah maşallah. Ha, qomrar qoyun 200 olur. Elə mi mən ölüm? Ha. Ha, Allah xeyrini versin. Daha deyə çəkəyəm, mən ölümə yox, 200. Gəldi günün 200 olur. Ha, Allah xeyrini versin. Maşallah, heyvan yaxşı heyvanlardır. Go. Super işçəklərdir, super. Maşallah, kim oğlu heyvana baxır ey.